Azərbaycan ordusu işgal edilmiş ərazilərdən terrorçu qruplaşmalarını, erməni silahlı qüvvələrini artıq təmizləməyə başlayır və bir neçə gündür bu döyüşlər gedir. İndiki mərhələdə Milli Şuranın və sizin bu istiqamətdə apardığınız işlər nədən ibarətdir və nəzərə alsaq ki, siz Azərbaycan Demokratik Qüvvələrinin Milli Şurasının beynəlxalq əlaqələr üzrə bir koordinatorsunuz. Bu istiqamətdə işlər hansı yerdədir və nəzərə alsaq ki, beynəlxalq aləmin Gəncə terroruna bir susqunluğu da müşahidə olunur. Bu istiqamətdə işlər hansı yerdədir? İlk öncə onu deyim ki, biz ilk gündən Azərbaycan ordusu, şanlı ordumuz deməli Azərbaycan işğal edilmiş ərazilərində antiterror əməliyyatına, əks hücum əməliyyatına başlayan ilk gündən Azərbaycan ordusunun yanında olduğumuzu bəyan etmişik. Bununla bağlı həm Milli Şuranın, həm Milli Şuranın üzvü olan Azərbaycan Xalq Cəbhəsi Partiyasının bəyanatı, mövqeləri olub. Milli Şuranın rəhbərləri səviyyəsində dəfələrlə bununla bağlı fikirlərimizi paylaşmışıq, cəmiyyətə çatdırmışıq və eyni zamanda gündəlik fəaliyyətimizdə, siyasi fəaliyyətimizdə, sosial şəbəkələr üzərində etdiyimiz paylaşımlarda, müraciətlərdə biz birmənalı olaraq Azərbaycan ordusunun həyata keçirdiyi legitim, konstitusion, qanunu, əsaslı və ən əsası Azərbaycan xalqının 27 ildə arzusunda olduğu, həsrətini çəkdiyi, bax bu əks hücum əməliyyatını tam şəkildə dəstəkləmişik. Hesab edirik ki, bu Azərbaycan xalqının legitim hüququdur, bu Azərbaycan xalqının deməli, konstitusion hüququdur və bugün çox xoşbəxtdik ki, Azərbaycan ordusu özündə güc tapıb, deməli, və yaranmış geosiyasi konjunkturdan da istifadə etməklə, Türkiyəmizin də böyük dəstəyi ilə torpaqlarımızı azad edir. Bizim mövqeyimiz, səsləndirdiyimiz mövqeyimiz, mövqelərimiz sözsüz ki, deməli, sosial şəbəkələr vasitəsilə də yayılıb, müxtəlif kütləvi informasiya vasitələri, kütləvi informasiya vasitələrində yayılıb, Turan agentliyi vasitəsilə yayılıb müxtəlif dillərdə. Eyni zamanda beynəlxalq təşkilatlara da biz bu mövqeydə olduğumuzu çatdırmışıq və mənə elə gəlir ki, artıq dünyada bununla bağlı heç bir tərəddüd yoxdur. Bütün dünya bilir ki, Azərbaycan ərazilərinin işğaldan azad olunması məsələsində Azərbaycanda iqtidar müxalifət fərqi yoxdur. Azərbaycan xalqı yek deyildir, birdir, bütövdür və ilk gündən Azərbaycan bayrağı Xankəndinin üzərində dalğalanacaq o son ana qədər və daha sonra Dağlıq Qarabağla bağlı bütün o beynəlxalq danışıqların, bütün beynəlxalq deməli, müzakirələrin sona yetdiyi ana qədər biz bir məna olaraq Azərbaycan ordusunun, ordumuzun müzəffər yürüşünü dəstəkləyirik. Bununla bağlı beynəlxalq ictimaiyyət çağırışlarımız, münasibətimiz açıq və net olub. Gəncə faciəsi ilə bağlı, Gəncədə deməli, dinc soydaşlarımıza qarşı, uşaqlara qarşı, qadınlara qarşı, qocalara qarşı törədilən bu dəhşətli insanlıq əleyhinə cinayətlə bağlı, hərbi cinayətlə, müharibə cinayəti ilə bağlı da təbii ki, mövqeyimiz eynidir. Bununla bağlı da əlimizdən gəldiyi qədər beynəlxalq təşkilatlara müraciətlər etmişik. Açıq şəkildə bu məsələdə erməni terrorunu lənətləmişik, erməni dövlətini, ümumiyyətlə, mahiyyət etibarilə bir terror yuvası olduğunu ifşa etmişik, dünya ictimaiyyətinə çatdırmışıq və bildirmişik ki, bugün Ermənistanın Azərbaycan ərazisində həyata keçirdiyi hərbi əməliyyatlar sadəcə işğal etdikləri əraziləri qorumağa yönələn əməliyyatlar deyil. Hərçənd bunun özü də antikonstitusiyondur, bu əməliyyatın özü də deməli, beynəlxalq hüququn prinsiplərinə ziddiyyət təşkil edir. Burada ən ağır məqam ondan ibarətdir ki, ermənilər dinc sakinləri, münaqişə bölgəsindən çox-çox uzaqda yerləşən bölgələrimizdə, Gəncədə, Tərtərdə, Goranboyda, Horadizdə, Ağcabədidə, Bərdədə və bir çox başqa yerlərdə yaşayan dinc insanlarımızı deməli, atəş altında saxlayırlar. Bizim mülki vətəndaşlar arasında onlarla deməli, həyatını itirən insanımız var. Və bunlar hamısı təbii ki, terror hadisəsidir, müharibə cinayətidir və mən ümid edirəm ki, Azərbaycanın deməli, Qarabağ üzərinə, daha doğrusu erməni işğalçıları üzərindəki Qarabağda müzəffər yürüşü bitəndən sonra, qələbə ilə bitəndən sonra biz bu məsələlərlə bağlı deməli, beynəlxalq məhkəməyə də müraciət edəcək, sözsüz ki, Avropa Məhkəməsinə müraciətlər olacaq, ermənilər törətdikləri əmələ görə həm mənəvi, həm məsuliyyət daşımalıdırlar, həm maddi məsuliyyət daşımalıdırlar, həm də sözsüz ki, bu cinayətin bilavasitə icraçıları hüquqi məsuliyyət daşımalıdır. Gültəkin xanım, hazırki dönəmdə Azərbaycan müxalifətinin durumu hansı vəziyyətdədir və nəzərə alsaq ki, Ədliyyə Nazirliyindən qeyddən keçmiş 50 siyasi partiyə birgə bəyanata imza atıldı. Və Dağlıq Qarabağ siyasətində AXCP və Milli Şuranın, AXCP və Müsavatın bu bəyanata imza atılması bir qədər hakimiyyət nümayəndələri tərəfindən
tənqid olundu. Sizin fikrinizdə ehtiyac var idi mi bu bəyanata birgə imza atmağa? Bilirsiniz, bizim mövqeyimiz ortadadır. Bizim mövqeyimiz bütün çılpaqlığı ilə deməli açıq və aydın şəkildə Azərbaycan cəmiyyətinə çatdırılıb. Azərbaycan cəmiyyətinin bizim Milli Şuranın mövqeyi ilə bağlı heç bir tərəddüdü şübhəsi yoxdur. Deməli Milli Şuranın sırasına daxil olan deməli Azərbaycan Xalq Cəbhəsi partiyasının sıralarından, Müsavat partiyasının sıralarından, Müsavat partiyasının rəhbərliyindən çox sayılı insan bu gün əlində silah düşmənlə üz-üzə Qarabağ torpaqlarında ölüm-dirim savaşı verir. Torpaqlarımızın işğaldan azad olunması uğrunda canını hər an fəda etməyə hazırdır. Bizim doğmalarımız, yaxınlarımız arasında, deməli Milli Şuranın, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri arasında, onların yaxınları arasında deməli şəhid olan insanlarımız var. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xalqımızın bu mübarək missiyada verdiyi bütün şəhidlər bizim üçün əzizdir, müqəddəsdir. Onlar bizim üçün bizim and yerimizdir. O baxımdan, yəni canını, qanını, varlığını bu torpaq uğrunda döyüşlərdə qurban verməyə, fəda etməyə hazır olan bir təşkilatı necə hansısa bir sənədə imza atmamağa görə ittiham etmək olar. Azərbaycan Xalq Cəbhəsi Partiyası 1-ci Qarabağ Savaşında sıralarından 5000-dən çox şəhid verən bir təşkilatdır. Azərbaycanın qürur yeri olan milli qəhrəmanlar Əliyar Əliyev, Allahverdi Bağırov, Ramiz Qəmbərov, məyər onlar Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalları, bölgə təşkilatlarının rəhbərləri olmayıblarmı? Məyər bu gün də artıq qeyd etdiyim kimi onlarla cəbhəçi, müsavatçı, deməli Milli Şura tərəfdarı əlində silah düşmənlə cəbhə bölgəsində üz-üzə vuruşmurmu? Biz niyə o 50 deməli partiyanın birgə bəyanatını imza atmamışıq? Çünki biz hesab edirik ki, o partiyaların böyük əksəriyyəti reallıqda mövcud olan partiyalar deyil. Onlar fiksiyadır, sadəcə kağız üzərində mövcuddurlar və kağız üzərində mövcud olan partiyaları biz öz tərəfdaşımız olaraq görmürük. Eyni zamanda hakimiyyət yönlü partiyalar var ki, onların adı müxalifət, reallıqda mahiyyəti isə hökumət yönlüdür. Yəni onlar olduğu kimi görünmürlər. Biz onları da deməli öz yanımızda görmədiyimiz üçün o sənədə konkret imza atmamışıq. Amma bizim Qarabağ uğrunda, Qarabağ torpaqlarımızın azadlığı uğrunda Milli Şura olaraq, Azərbaycan Xalq Cəbhəsi Partiyası olaraq mən müsavatı da bura qataram. Verdiyimiz qurbanlar, fədakarlıqlar o partiyaların etdiklərindən qat-qat çoxdur, qat-qat samballıdır, qat-qat ağırdır və Azərbaycan xalqı da bunu çox gözəl bilir. Gültəşin xanım, Rusiyanın bu müharibəyə müdaxiləsi nə qədərdir və nəzərə alsaq ki, beynəlxalq aləmində bu məsələdə, Dağlıq Qarabağ məsələsində hər iki tərəfi danışıqlara çağırır. Lakin Rusiyanın bir qədər bir sönük görür. Bu nəyin nəticəsidir? Eyni zamanda da İran. Əslində Dağlıq Qarabağ münaqişəsinin bu qədər uzun bir müddətdə həll olunmamasının əsas səbəbkarı Rusiyadır. Çünki münaqişəni Rusiya özü yaradıb və 27 il ərzində də Azərbaycan torpaqlarının işğalda qalmasına məhz Rusiya deməli təkan verib, şərait yaradıb. Rusiya Ermənistanın Cənubi Qafqazda mövcudluğunun təminatçısıdır. Ermənistan uzun illər Rusiyanın forpostu olub. Və Rusiya həm Azərbaycan, həm Ermənistan üzərinə öz nəzarətini məhz Dağlıq Qarabağ regionunda münaqişəni donurulmuş vəziyyətdə saxlamaqla həyata keçirib. Bugün Azərbaycan ordusu Qarabağda ona görə müzəffər yürüşünü davam etdir, başladıb davam etdirə bilir ki, bugün Azərbaycan torpaqları 27 illik həsrətdən sonra ona görə azad edilir ki, məhz Rusiya faktoru müəyyən dərəcədə balanslaşdırılıb və Rusiya faktorunu balanslaşdıran qüvvə olaraq çəkindirici qüvvə olaraq Türkiyə ortadadır. Bizim doğma Türkiyəmiz, qardaş Türkiyəmiz, ikinci vətənimiz olan Türkiyə beynəlxalq hüququn nöqteyi nəzərindən haqlı olan tərəfin Azərbaycanın yanında çıxış edir və ilk gündən etibarən Azərbaycana özünün böyük deməli texniki, mənəvi və siyasi dəstəyini verir. Əslində Türkiyənin bayraqdarlarının həyata keçirdiyi əməliyyatlar dünya hərb tarixində yeni səhifə açdı. Və doğrudan da bayraqdarların qüdrəti, onların həyata keçirdikləri əməliyyatlar bütün dünyanı heyrətə salıb. Və sözsüz ki, Azərbaycan ordusunun bugün əldə etdiyi uğurların əsas səbəblərindən biri də həmin o bayraqdarların Azərbaycan ordusunun xidmətində olmasıdır. Onu da nəzərə almalıyıq ki, Rusiya daha öncə, az öncə Suriyada və Liviyada
Türkiye'nin hərbi gücüyle, Türkiye bayraktarlarının hərbi imkanlarıyla üz-üzə gəlib və Türkiye'nin hansı hərbi qüdrətə malik olduğunu öz şəxsi təcrübəsində sınaqdan keçirib. Yəni, Suriyada Türkiye kifayət qədər üstün mövqeylərə çıxdı. Liviyada da bunu demək olar və faktiki olaraq Rusiya hərbi maşınının bayraktarlar qarşısında nə qədər aciz və çarəsiz durumda olduğu ortaya çıxdı. O baxımdan bugün Türkiye'nin həm, hərbi, həm siyasi çəkisi, həm hərbi imkanları doğrudan da ciddi bir çəkindirici faktor olarak Rusiyanın karşısına çıxdı. Və məhz buna görə də Rusiya bugün özünü kifayət qədər konstruktiv aparır, münaqişəyə müdaxilə etmir və iki gün öncə Rusiya Prezidenti Vladimir Putin'in çıxışlarında da aydın oldu ki, o bundan sonra da bu münaqişəyə Rusiyanın açıq formada müdaxilə edəcəyini deməli, planlaşdırmır. Və eyni zamanda onun Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la bağlı dediği səmimi sözlerden de aydın oldu ki, o Recep Tayyip Erdoğan'ı bir tərəfdaş olarak itirmək niyyətində deyil və məhz buna görə də və bu münaqişəyə, Qarabağ münaqişəsinə müdaxil etməməsinin səbəblərindən biri də budur. Yəni, biz burada Türkiyənin həlledici hərbi siyasi faktor olarak meydana çıxmasını təbii ki, çox yüksək dəyərləndiririk. İrana gəlincə, İranda vəziyyəti şərtləndirən əsas məqam İran ərazisində yaşayan, Güney Azərbaycanda yaşayan 30 milyonluq Türk toplumudur, Azərbaycan türkləridir. Onlar ilk gündən Azərbaycan ordusuna dəstək verdilər, onlar ilk gündən Azərbaycan xalqının arxasında oldular və İranın müxtəlif şəhərlərində müxtəlif aksiyalar keçirərək, məsələn, sərhəd məntəqələrinin Ermənistanla İran arasında olan Nordus sərhəd keçid buraxılış məntəqəsinin bağlanmasını tələb etdilər. Çünki münaqişə başlayan ilk günlərdə İran tərəfindən Ermənistan tərəfinə hərbi yardımın keçirilməsinə cəhdlər var idi. Hətta bu yardımlar keçirilmişdi. Azərbaycan tərəfinin məlumatına görə yüzlərlə, 700-ə yaxın tır, deməli, yardımla dolu, hərbi texnikayla dolu tır İran sərhədindən, deməli, Ermənistana keçmişdi. Azərbaycanın işğal edilmiş ərazilərinə keçmişdi. Ancaq bugün Cənubi Azərbaycanda yaşayan bizim soydaşlarımızın, güneyli bacı və qardaşlarımızın meydanda olması, onların siyasi iradəsi və eyni zamanda sözsüz ki, Azərbaycan əskərinin Qarabağ ərazilərini azad edərək irəlləməsi və faktiki olaraq İran-Azərbaycan sərhəddini işğaldan tamamilə azad edib nəzarətə götürməsi sözsüz ki, İranın siyasi davranışlarında da müəyyən korrektə etməsinə səbəb oldu. Bugün artıq İran açıq şəkildə Azərbaycan ərazi bütövlüyünü dəstəklədiyini bəyan edir. Amma təbii ki, İranın bu məsələdə iştirakı Türkiyə ilə heç bir halda müqayisə oluna bilməz. O daha çox münaqişə başlayandan Ermənistanın tərəfində olub, Ermənistana nəfəslik verib, Ermənistanın faktiki ilk növbədə iqtisadi mövcudluğunun əsas qarantorlarından biri olub. Əgər Rusiya Ermənistanı hərbi baxımdan, siyasi baxımdan dəstəkləyirdisə, Ermənistanın bir dövlət olaraq iqtisadiyyatının ayaqda qalxması İran faktoru ilə bağlıdır. Amma nə xoş bizlərə ki, bugün Azərbaycan ordusunun gücü, qüdrəti və Güney Azərbaycanımızda yaşayan, İranda yaşayan soydaşlarımızın siyasi dəstəyi İran siyasi hakimiyyətində də öz davranışlarına əl gəzdirmək zərurəti yaranıb və bugün İranın da mövqeyi Azərbaycanın, deməli, Azərbaycan maraqları baxımından müsbət dəyərləndirilə bilər. Gültəkin xanım, ümumiyyətlə Azərbaycan ordusunun bu əməliyyatlar aparmasını necə dəyərləndirirsiniz, istər silah-sursat cəhətdən və nəzərə alsaq ki, işğal edilmiş ərazilərdə, istər Araz çayı üzərində, Cəbrayılda, hansı ki, onlar artıq Azərbaycan nəzarətindədir, körpülər qurulub, elektrik stansiyaları tikildi. Bunlar Azərbaycan hansı ki, identifikasiyalar verəcək? Yəni, məsələ bundan ibarətdir. Azərbaycan ordusunun, Azərbaycan əskərinin şücaəti, qəhrəmanlığı bu son bir neçə həftə ərzində bütün dünyada dillərə dastan oldu. Azərbaycan ordusu təkcə torpaq azad etmədi. O, həqiqətən bir qəhrəmanlıq dastanı yazdı. Qəhrəmanlıq səlnaməsi yazdı və heç də təsadüfü deyil ki, dünyanın aparıcı kütləvi informasiya orqanları Azərbaycan əskərlərinin qəhrəmanlığı haqqında heyrətlə, belə çox emosional yazılar yazırlar, münasibət bildirirlər. Onlar Azərbaycan ordusunun əskərlərini aslanlarla müqayisə edirlər, onların qorxmazlığını,
onların rəşadətini, onların ölümün gözünə nə qədər dik baxdığını vəsf edirlər və əslində biz xalqımızın da eyni davranışını görürük axı. Dünyanı doğrudan şoka salan davranışdır və mən deməli bir neçə kütləvi informasiya vasitəsində hətta xatırlayıram Azərbaycanda şəhidlərin dəfn mərasimindən reportajlar təqdim edilib Rusiyanın Avropa ölkələrinin kütləvi informasiya vasitələrində və onlar insanların mübarizə əzmi haqqında heyrətlə yazırlar ki, yəni bir millət öz vətənini nə dərəcədə böyük bir sevgi ilə sevməlidir, nə qədər böyük fədakarlıq hissi ilə bağlanmalıdır ki öz vətəninə. Bu qədər qurbanlara rəğmən yenə də bir an belə vətən uğrunda canını verməyə tərəddüd etməsin. Bu baxımdan Azərbaycan ordusunu necə qiymətləndirmək olar ki, möhtəşəm Azərbaycan əskərinin atdığı addımlar, azad etdiyi kəndlər, qəsəbələr, uğurları hər birimizə 27 ildə həsrət qaldığımız qürur hissini yaşadıb və fəxarət hissini yaşadıb. Biz nə qədər, bilirsiniz, bunu bəlkə də bir üzə verməyə çalışmasaq da, beynəlxalq müstəvidə belə həmişə bir təzyiq altında olmuşuq, sıxılmışıq, əzilmişik. Çünki torpaqlarımız özümüzdən qat-qat kiçik olan, zəif olan düşmən tərəfindən işğal edilmişdi. Amma bugün 27 ildən sonra ilk dəfədir biz qürur hissi yaşayırıq, fəxarət hissi yaşayırıq. Bir millət olaraq yenidən doğuluruq. Bir millət olaraq zədələnmiş mənliyimiz ayağa qalxılır, qəddimiz dikəlir. Ləyaqətimizlə, qürurumuzla artıq bütün dünyanın üzünə şax baxa, dik baxa bilirik. Çünki bu hissləri bizə, bu sevinci, bu fəxarət hissini bizə Azərbaycan ordusu yaşadır. Ona görə də Azərbaycan ordusu qarşısında baş əyirəm, Azərbaycan əskərlərinin fədakarlığı qarşısında baş əyirəm. Torpağa tapşırdığımız şəhidlərin ruhu bizim üçün ən müqəddəs ant yeridir. Onların atalarının, analarının qarşısında baş əyirəm, onların əllərindən öpürəm və onu qeyd etmək istəyirəm ki, biz onların borcundan heç vaxt çıxa bilməyəcəyik. Çünki biz onlar üçün nələr etsək də onların canlarından əziz övladlarını dünyaya qaytara bilməyəcəyik. Amma bircə o təsəlliləri var ki, yəni bizim də təsəllimiz odur ki, o şəhid ailələri də övladlarını bu vətənə sevə-sevə qurban veriblər. Çünki söhbət vətəndən gedir, söhbət Azərbaycan ərazilərinin bütövlüyündən gedir, Azərbaycan işğalda olmuş ərazilərin azad olunmasından gedir. O baxımdan bilirsiniz, Azərbaycan ordusunun qəhrəmanlığı, Azərbaycan əskərlərinin qəhrəmanlığı bütün sözlərin fövqündədir. Bütün vəsflərin, bütün təsvirlərin fövqündədir. Biz sadəcə olaraq onlara ancaq sonsuz minnətdarlıq hisslərimizi ifadə edə bilərik. Bəs orada belə deyəli, su elektrik stansiyaları yaradılıbdır, Araz çayı üzərində köprülər qurulubdur və onlar da tikinti obyektləri var. Bilirsiniz, onlar bizim torpaqlarımızdır. Deməli, Azərbaycan torpağında yaradılan, Azərbaycan ərazisində yaradılan su elektrik stansiyası Azərbaycana aiddir. Azərbaycan torpaqları üzərində çəkilən körpülər Azərbaycana aiddir. Və torpaqlarımız işğaldan azad olunandan sonra yəqin ki, dövlət səviyyəsində onların gələcək taleyi ilə bağlı, onların funksional inkişafı ilə bağlı qərar veriləcək. Yəni, o körpülər bundan sonra fəaliyyət göstərəcəkmi, yoxsa onların fəaliyyət göstərməsinə ehtiyac yoxdur, su elektrik stansiyasının fəaliyyəti necə olacaq? Buna təbii ki, dövlət səviyyəsində müəyyən addımlar atılacaq, təftiş ediləcək, araşdırılacaq, komissiyalar yaradılacaq və bundan sonra Azərbaycan dövləti necə Azərbaycanın maraqlarına uyğundursa, o istiqamətdə də həmin o qurğuları işlədəcək. Yəni, buna qərarı Azərbaycan dövləti verəcək. Gülşən xanım, sonda belə başa düşmək olar ki, Dağlıq Qarabağ məsələsində elə hər zaman Azərbaycan müxalifəti ilə iqtidarla, iqtidar da müxalifətdən bir yerdə olub. Belə başa düşmək olarmı? Bilirsiniz, Dağlıq Qarabağ məsələsi vətən məsələsidir. Vətən söhbətində ayrı seçkilik ola bilməz. Kim Azərbaycanı özünə vətən hesab edirsə, kim Azərbaycanı sevirsə, təbii ki, Qarabağ məsələsi onun da məsələsidir. Bugün biz Azərbaycan torpağı uğrunda döyüşlərdə Azərbaycanda yaşayan az saylı xalqların, millətlərin, etnik qrupların təmsilçilərinin də şəhid olduğunu görürük. Onlar da Azərbaycanı vətən bildiyi üçün bu torpaq uğrunda düşünmədən canlarını qurban veriblər. Ona görə də Azərbaycanda heç bir ayrımçılıq etmədən, iqtidar müxalifət söhbəti salmadan, etnik və ya dini mənsubiyyət məsələsi, məsələsində təfərrüatlara getmədən kim Azərbaycanı sevirsə, kim özünü Azərbaycan vətəndaşı hesab edirsə, Qarabağ onun problemi olub, Qarabağ onun dərdi olub və bugün də heç şübhəsiz ki, vətən məsələsində, torpaq məsələsində
heç bir ayrı seçkilik ola bilməz. Bir məsələni də vurğuluyum ki, bizim narahatlığımız Dağlıq Qarabağın gələcək taleyi ilə bağlı idi, bir milişir olaraq, müxalifət qrupu olaraq. Amma dünən İlham Əliyev bununla bağlı da fikri səsləndirdi və açığını deyək ki, məni bu fikir çox məmnun etdi. Qarabağın artıq deməli Qarabağda referendumun keçirilməsindən söhbət gedə bilməz və Qarabağda hansısa ərazi inzibati siyasi müxtəriyyətin yaranmasından söhbət gedə bilməz. Mədəni müxtəriyyət məsələsinə baxıla bilər. Təbii ki, əgər buna zərurət yaranarsa, bu Milli Şuranın da deməli Qarabağın gələcəyi ilə bağlı cızdığı, görmək istədiyi planlara uyğundur və mən düşünürəm ki, Azərbaycan deməli vətəndaşları, Azərbaycanın müxtəlif qruplardan olan, müxtəlif dillərə aid olan, müxtəlif deməli etnik qruplara aid olan vətəndaşları bu münaqişənin həllində, torpaqlarımızın azad olmasında elə böyük birlik göstərdilər, elə böyük fədakarlıq göstərdilər ki, ermənilər heç bir halda bir qrup olaraq etnik və ya dini mənsubiyyətlərinə görə Azərbaycanda təqib altında olacaqlarını iddia edə bilməzlər. Çünki Azərbaycan burada yaşayan hər bir azərbaycanlının vətənidir və hər bir azərbaycanlıya eyni gözlə yanaşır. Əks halda Azərbaycanda olan müxtəlif qrupların təmsilçiləri də Azərbaycanı bu qədər sevərək Azərbaycan uğrunda belə böyük fədakarlıqlar etməzdilər, Azərbaycan uğrunda canlarını fəda etməzdilər. Mənə də gəlir ki, bugün Azərbaycanda olan yaranan birlik o beynəlxalq danışıqlarda ermənilərin Azərbaycanda gələcəkdə hansı bir təqiblərə uğraya biləcəyi və bunun üçün müəyyən statusa malik olması ilə bağlı səsləndirilən fikirlərə ən gözəl cavabdır.